Hesaplayıp deyirəm və burada Rüfət bəy bir sir yoxdaxı. Mən siz məni təqdim elədiniz. O zabitlər bildiyi dərin dövlətçilərdir. Hamısı generallardır. 60 dənə generaldır bizdə. Növbəti ilin mart-aprel ayına kimi müharibə sona çatacaq. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Ukrayna Ali Radasının Hüquq Siyasəti Komitəsinin əməkdaşı Elxan Nuriyev deyib. Elxan Nuriyev həmçinin Ukrayna xalqının qış aylarında da davam edəcək müharibə üçün tam hazır olduqlarını bildirib. Bu mənada məsələn Ukrayna tərəf artıq hazırdır. Məktəblərimiz, universitetlərimiz, məsələn odun sobaları alırlar, kömür sobaları alırlar. Yəni biz buna artıq hazırıq. Biz buna hazırlaşırıq. Bizim başqa çıxış yolumuz yoxdur. Yəni bu qış bilmirəm sizin efirdən mən demişdim yoxsa yox. Deməli mən proqnoz verirəm ki 6 aydan sonra müharibə qutaracaq. Məsələn mən deyirəm mart-aprel ayı. Düzdə yaxşı şey deyil proqnoz vermək, özdə belə bir ağır müharibədə neçə min. Yəni siz hesablayıb deyirsiniz də. Hesablayıb deyirəm və burada Rüfət bəy bir sir yoxdur axı. Mən siz məni təqdim elədiniz. O zabitlər bildiyi dərin dövlətçilərdir. Hamısı generallardır. 60 dənə generaldır bizdə. 12800 zabitdir. Yəni bu vəziyyətə baxırıq. Yəni gələn silahların alqoritminə baxırıq. Verilən silahların o necə deyirlər, üzr istəyirəm ifadəmə, porsiya deyirlər, qruplarına baxırıq. Təbii ki, bilirsiniz, bu müharibədə hər kəsin öz marağı var. Şərqin də marağı var, qərbin də marağı var, necə deyirlər, şimalın da marağı var, cənubun da marağı var. Əlbəttə. Ən çox maraqlı görünən ölkələr, məsələn, güya neytrallıq statusunu saxlayan Çindir. Amma Çin, sizi inandırıram ki, gözün dikib, məsələn, uzaq şərq, vilayətlərinə ki, ora mənim qədim cüya, yəqin ki belədir, sənətlər ortaya çıxardırlar. Keçi can ayında. Əlbəttə ki, həmişə belədir də. Qalibləri heç kəs pis münasibət bəsləmir, amma məhv olanı. Məğlubiyyət yetim olar. Xüsusi maraq olan dövlət Türkiyədir. Həm regional lider olur. Həm belə deyək ki, iqtisadi maraqlarını qoruya bilir, həm ilə oynaya bilir. Məsələn, Türkiyə bir tərəfdən Kırım platforması müəyyənməndə Türkiyənin necə deyərlər üzərinə düşüb, Ukrayna ilə bərabər. Məsələn, eyni bərabər çıxış edir Türkiyə dövləti. Hər dəfə də deyir, Kırım Ukraynadır, Ukraynanın ərazi bütövlüyünü tanıyırıq, filan. Bu tərəfdən də deyir ki, Putin incitməyin, danışmaq lazımdır. Gəlin biznes eləyək. Və bir saxlama kamerası formasına salıb Türkiyəni. Rus oliqarxlarının pulları hamısı axır Türkiyəyə bu günləri. Yaxtaları gedib Türkiyədə qeydiyyatdan keçirilir. Aralıq dənizində Türkiyə ərazilərində, o zonada, məsələn, Rus oliqarxlarının yaxtaları görsəniz.